daha kimi məktəbə gedib təhsil almaq istəyir. 7-ci sinif şagirdini qəfil yaxalayan dərd onu yataq xəstəsi edib. Bir neçə aydır 14 yaşlı qız qırtlaq xərçəngindən əziyyət çəkir. Bərdaranın sakini Jalə Vəliyevanın xeyirxalq insanların köməyinə ehtiyacı var. Hazırda rayonun Gəncə küçəsində yaşayan 14 yaşlı yeniyetmə qız 2 ay bundan əvvəl xəstəliyinin ağırlaşması səbəbindən gənc ömrünü yataqda keçirməli olur. Jalə tez-tez ölkə daxilində və bir dəfə də İran İslam Respublikasında müalicə alıb. Vəliyevlər ailəsi dəfələrlə övladlarını müalicə etdirsələr də heç bir nəticəsi olmayıb. Həkimlər gənc qızın müalicəsindən xarici ölkələrdə olduğunu desələr də ailənin buna maddi imkanı çatmır. Bu səbəbdən də ailə maddi imkanı olan mərhəmətli insanlardan yardım istəyir. İmkanı indi yoxdur ki, aparaq müalicəsini elətdirək. Müalicəsi üçün imkanımız yoxdur. Azərbaycanımızın imkanı şəxslərindən, xeyirsevər insanlardan, hamısından. Balamın yaşamağı üçün onlardan kömək istəyirəm. Məktəbə gitsin. 7-ci sinifdə oxuyur. 2 aydır məktəbə getmir. Xalqımızdan kömək istəyirəm. Onun yaşaması üçün, balamın yaşaması üçün onlardan kömək istəyirəm. Bəli, müalicə olunur. Bir əbsin. Müalicə olunmalıdır. Xarici ölkələrlə müalicə olunmalıdır. İmkanımız yoxdur. Azərbaycanımızdan, xanımlarından, xeyirxalq insanlardan, hacı xanımlardan, hamısından dəstək edirik. Balama kömək istəyirəm, kömək eləsinlər. Cəbir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.